Salam əziz şagirdlər, hürmətli Binokul kanalının izleyicileri. Bugünkü videomda Dövlət İmtihan Mərkəzinin hazırladığı yeni test toplusundan naturallar bölməsindən test tapışına izahını təqdim edəcəm. Bilirsiniz ki, yeni test toplusundan naturallar bölməsi 4 yerə bölünüb, 4 hissəyə bölünüb. Ona görə də onları 1-1, 1-2, 1-3, 1-4 adlandıracağım. Tək nömrəli test tapışıqlarının izahını verəcəm. Təbii ki, cüt nömrəli test tapışıqı fərqlidirsə, onun da izahını təqdim edəcəm. Başlayaq səhifə 3-dən 1 nömrəli test tapışıqlarının izahını. Sual belədir. 530.070 ədədində neçə minlik var? İki qayda ilə həll etmək olar bunu. Bir, minə bölməklə neçə dəfə tam yerləşirsə, deməli, o qədər minlik var. Digər tərəfdə, deməli, bir qayda bu oldu, deməli, 530 minlik var. Digər tərəfdə, mində neçə dənə sıfır var? 3 dənə. Onda sağdan 3 rəqəmi silirik, qalan rəqəmlərin əmələ gətirdiyi ədədi oxuyuruq. 530, deməli, doğru cavab A variantı. Sual verə bilər ki, mən neçə dənə təklik var, sən necə tapırıq? Yəni, ədədin özü, mən təklik var, nə demək, neçə dənə bir var deməkdir. Bu ədəddə 530.070 təklik var. Yəni, 530.070 dənə birin toplanmasından alınıb bu ədəd. Neçə dənə onluq deyəndə, onda bir dənə sıfır olduğundan sağdan bir rəqəmi silirik. Neçə yüzlük deyəndə iki rəqəmi silib, qalan rəqəmlərin əmələ gətirdiyi ədədi oxuyuruq. 3 nömrəli test tapışırığı. 3 nömrəli test tapışırığının cavabını tapmaq üçün nəzəri hissədən bilməlisiniz ki, indi yazdıqlarımı. Deməli, tək ədədlə tək ədədin hasili təkdir. Tək ədədlə tək ədədin cəmi cütdür. Məsələn, 3-ü 5-ə vuranda 15 eləyir. 3 ilə 5-i toplayanda 8 eləyir. Tək ədədin eninci dərəcənin qüvvəti tək ədəddir. Məsələn, 3-ün kvadratı 9 eləyər. Cüt ədədlə cüt ədədin hasili cüt. 2-ni 4-ə vuranda 8 eləyər. Cüt ədədlə cüt ədədin cəmi cüt eləyər. Məsələn, 4 ilə 6, 10 eləyər. Cüt ədədin eninci dərəcənin qüvvəti cüt eləyər. Məsələn, 4-ün kvadratı 16. Təklə cütün hasili cüt olar. Məsələn, 3 vurulsun, 4, 12. Təklə cütün cəmi isə tək olar. Məsələn, 3 ilə 4-ün cəmi 7. Bunları biləndən sonra aşağıdakı təkliflərin cavabını asanlıqla tapa bilərsiniz. 3 nömrəli testimiz A variantı belə deyilir. 2 tək ədədin hasili tək ədəddir. Bəli. B-də deyir ki, tək ədədlə cüt ədədin hasili tək ədəddir. Bu, doğru deyil. Bizdən də doğru olmayan soruşur. Bir əvəliyyədir. 5 nömrədir. Yenə təkliflərdən hansı doğru? Bu, suala da diqqət etdirmək lazım. Doğrunu soruşur, yoxsa doğru. Uşaqlar sınaq imtihanını gedir, çıxandan sonra deyir ki, of ya, orada doğru deyil soruşurmuş. Ona görə sualı diqqətlə oxumaq lazım. 5-də A variantda natural ədədlərin hasili natural ədəddir, bəli. Natural ədədlərin cəmi natural ədəddir, bəli. 2 cüt natural ədədlərin cəmi cüt ədəddir, bəli. D variantda natural ədədlərin fərqi natural ədəddir, bəzən doğru olur, bəzən yanlış. Ona görə də o təklif doğru deyil. Bəzən doğru olanı biz doğru götürə bilmərik. 5 D variantda. Nümunə ilə göstərim onu. 7 çıxılsın 3. Natural ədədlərdir hər ikisi. Cavab 4 natural ədəddir. Amma 3 çıxılsın 7. Mənfi 4. Bu tam ədəddir, amma natural deyil. 7 nömrəli test tapışının izahını təqdim edək. N tək, M cüt natural ədədlər olarsa ifadələrdən hansının qiyməti tək ədəd olar? 3 nömrəli test tapışığında bunun izahını vermişik. C variantı. 9 nömrəli test tapışığı. 2, 23, 29, 46, 101, 119, 122 ədədlərin neçəsi sadədir?
Bu sualın cavabını tapmaq üçün səadət nə olduğunu bilməlisiniz. Deməli, yalnız özünə və vahidə bölünən ədədlər sadə ədədlərdir. 50-yə qədər bütün sadə ədədləri əzbər bilsəniz yaxşıdır. Cüt ədədlərdən yalnız 2 sadə ədəddir. 2, 3, 5, 7, 11, 13, 17, 19, 23, 29, 31, 37, 41, 43, 47. 50-dən böyük olan ədədlərin sadə və ya mürəkkəb olduğunu tapmaq üçün bölünmə əlamətlərini təqdim etmək lazımdır. Bu bir qayda. Başqa bir qayda isə kvadratı həmin ədədi aşmayan heç bir sadə vurğa bölünmürsə, deməli həmin ədəd sadə ədəddir. Bunları biləndən sonra 9 nömrəli test tapşırığının cavabını rahatlıqla tapa bilərsiniz. 2, 23, 29 və 101. Bunlar sadədir. Qalan orada 46, 119, 122 ikidən çox böləmi olduğu üçün mürəkkəb ədədlərdir. Yeri gəlmiş konudur. Bir nə sadə deyil, nə mürəkkəb. Deməli, 4 dənə sadə varsa doğru cavab 9-dan C variantı. 11 nömrəli test tapşırığına baxaq. İfadələrdən hansının qiyməti n-in bütün natural qiymətlərində tək ədəddir? Bunun ən sadə qaydası n-ə bir dəfə tək rəqəm veririk, bir dəfə də cüt rəqəm. Niyə rəqəm? Hesablanması rahat olduğu üçün. Bunun cavabı Y variantıdır. Yəni onu göstərək niyə Y variantı olduğunu. 2n kvadratı üstə gəl 3-dür Y variantında. N-in yerinə 1 yazanda 1-in kvadratı 1, 2-yə vuranda 2, üstə gəl 3, 5 edər. N-in yerinə 2 yazanda kvadratı 4, 4-ü 2, 8, 8-ü 2, 3-də 11. Hər iki halda gördük ki, tək ədəd alındı, onda həmişə təkdir Y variantı da ifadə. 13 nömrəli test tapşırığı. 3, 7, 12, 26 və 78. 5 dənə ədəd verilib bizə, sual belə qoyulub. Ədədlərdən neçə cütü qarşılıqlı sadə ədədlərdir? Bu sualı cavab tapmaq üçün qarşılıqlı sadə ədədlər nə olduğunu bilmək lazım. Nəzər hissədə belə verilib, əbob AB bərabər 1 olarsa, yəni A və B ədədlər əbobu 1-ə bərabərsə, onlar qarşılıqlı sadə ədədlərdir. Bu tərifdir. Tapılma qaydası. 2 ədəd verilib, sual qoyulub. Bunlar qarşılıqlı sadədirmi? Onları sadə vuruqlara ayırıq. Heç bir ortaq sadə vuruğu yoxdursa, bunlar deməli qarşılıqlı sadədir. Digər tərəfdən bilməlisiniz ki, 2 arcıl ədəd. 2 arcıl tək ədəd. Həmişə qarşılıqlı sadədir. Bir nə sadə edilən mürəkkəb, amma bir istənilən ədədlə qarşılıqlı sadədir. Bunları bildikdən sonra test tapşırığının cavabını tapmaq çox rahat olacaq. 3 nə 7, 3 nə 26, sonra 7 ilə 12, 7 ilə 26 və 7 ilə 78. Qalanında başqa cütlük yoxdur. Deməli, 5 dənə cütlük tapdıq. 13 nömrəli test tapşırığının cavabı olacaq B variantı. 15 nömrəli test tapşırığına baxaq. 24-dən böyük olmayan iki rəqəmli ədədlər üçün 24 ilə qarşılıqlı sadə olan neçə natural ədəd var? Qarşılıqlı sadədə nə olduğunu bildik. Birinci iki rəqəmli ədəd 10-dur. 10 ilə 24 qarşılıqlı sadə deyil. 11, 13, 14, 15, 16, 17, 19 və 23. 5 dənə 15 nömrəli test tapşırığının cavabı Y variantı. Növbəti 17-dir, amma 16 fərqli, mən demişdim, fərqli test olarsa cütlərdə onun izahını təqdim edəcəm. X, Z, vurusun 4, Y, Z bərabərdir 7344. Mən 2 rəqəmli ədədlə 3 rəqəmli ədədin, mən hərflərin üstündə xətt varsa, mən onu ədəddir deməkdir.
hasili dörtgenlerde dağılıp 7344 bir bu beraberin x, y, z cemini tapın. Burada ekser şagird böyle düşünür ki bunu natural mertebelerin cemi şeklinde göstereceğim her iki ədədi. Sonra orada tənlik alacağım x'den, y'den, z'den aslında elə yanaşaram. Sonunda biz orada z'e x'a kıymet verməliyik, ədəd verməliyik. Ona göre de o üsulundan yox, daha kısa üsulundan izahını təqdim etmeye çalışacağım. Eğer burada 73 gün son rəqəmi 4 olduğunu görürüksə, mən bu z elə bir rəqəm olmalıdır ki, özünə vuranda 4 alınsın son rəqəm. Bu adam belə nəticə çıxır ki, z ya 2-dir ya da 8. İndi 2 olan hala baxaq. X-a onda ən kiçik rəqəm 1 yaza bilərik. Demək x z-i biz əvvəlcə yazaq məsələn 12. İndi 7344'ü biz 12'ye böləndə bu üç rəqəmli ədədi almalıyıq. 73'te 12 neçədir birləşər? 6'dır. 6'dır 2, 12, 72. Demek ama bizdə nə alınmalıydı? 4. Demek 12 deyil. Deyək ki, x 1 deyil 2 götürək. 22. 73'te 22 3 dəfə yerləşər. 66, 13'den 6, 7. Demek 4 olsa 88 olacak. Daha 3 götürebilmelik. Çünkü x'in yerine 3 götürse 32, 70'de 32. 2 defa yerleşir ama 4 defa. Demek z'i 2 götüren de doğru olmadı. Şimdi biz z'e 8 verek, x'e 18. Yani x, z ədədini götürek 18. Onda 7344'ü bölək 18'e bölək nə alınar? 4 dəfə yerləşir. Birinci rəqəm düz gəldi. 14, 14'de yerləşmə. Bura 0 gətirir. Bura 4, 8 dəfə 144. Deməli, 4, y, z ədədi 408. Buradan mən x aldıq 1, y aldıq 0, z də aldıq 8. Bizden de bunların, yani x, y, z cəmini soruşur, 9 eləyər və doğru cevap 16 nömrəli testdən B variantı. Maraqlı test tapışırıq gördüğünüz kimi. 17 nömrəli test tapışırına baxaq. 7a çıxısın 3'ün kvadratı, 3'ün kvadratı ifadəsinin qiyməti təkdir, a daxildir, natural ədədlər çoxluğuna olarsa. Bilirik ki, 3 nömrəli test tapışı verdiğimiz izahata göre, eğer her hansı bir ədədin kvadratı təkdirsə, demə həmin ədəd təkdir. 7A çıxılsın 3 təkdir. 7A çıxılsın 3 təkdirsə, cütlə təkin fərqi cəmi təkdir. Onda nəticə alınır ki, 7A cütdür. 7A'nın cüt olması için 7 təkdirsə A olmalıdır cüt. Buradan aldı ki A cüt. Məsələn A bərabərdir 2. A'nın yerine 2 koysaq tək alınan həqiqətən. Bu izahdan sonra doğru cevabı tapmaq daha rahat olacaq. Hansının kiməti cüt. A cütdirsə təbii ki A variantında ifadəyə baxsaq biz 5A üstə gəl 2. Bu həmişə cüddü. Çünkü A cüddüse teknen cütün hasili cüddü. Üstüne de cüd gelende bu hemşe cüd olacak. Bizden de A'nın hemşe cüd olan ifadeyi soruşurdu. A variantı oldu demeli. 19 nömrəli test tapışığına baxaq. 19 nömrəli test tapışığını da kıymet vermek ne edebilir? Deyir ki x cüt y tək. X cüt dirse x 2. Y tək dirse y'e de kıymet vererek 1. İfadelerden hansın kıymeti cüttür? A variantında yazdık. X çıxılsın y'in kvadratı. X cüt y
20 nömrəli hesab şunu köçürdüm. 19'da A variantında x kvadratı üstə gəl 3 y'dir. X'a biz verdik 2. 2'nin kvadratı 4. Y'e de 1. 3 vurulsun 1. 3 beraberdir 7. X cüt Y tek olduk diye falan hansının kıymeti tektir. Hele gördük ki A variantı. Hı. 21 nömrəli test tapşırığı da 19'una eyni olduğunu onun izahını vermek istemiyorum. 23 nömrəli test tapşırığına bakar. A, B, 8 üstündə xətt varsa, mən bu 3 rəqəmlərdir. De çıxılsın A, B, yəni 2 rəqəm bərabər 179 olarsa, A üstü gəl, B cəmini tapın. Mən bu azalanla çıxanlarını alt alta yazacağım. A, B, 8, təbii ki təklik təkliyin onluq onluğun altında yazılmalıdır. Çıxmadı. 179. Şimdi deyir ki 8'den neçeni çıxsaq 9 eləyər. Təbii ki 8'den burada B'nin yerine ilk baxışda belə gəlir ki 1, 2, 3, 4 yazsaq bunlar heç vaxt 9 alınmaz. Ama B'nin yerine biz 9 yazsaq, girelim 9 yazsaq, onda buradayı B'de 9'dur. 9'dan 1 vahid 8'e verəndə yani 18, 18'den 9 çıxandı 9. B 9. İndi 9'dan neçəni çıxsaq 7 olar. A'da deməli 2. Mən özür istəyirəm. A 1. Niyə sizə deyəcəm? Çünki 9'dan 1 vahidi biz 8'e verəndə burada 8 qalır. 8'den neçəni çıxsaq 7 olar. 1 vahidi. Buradan alındı A 1, B de 9. Bizden de A üstü gel B cəmi soruşulur. B üstü gel 9 beraberdir 10. Doğru cevap Y variantı olacak. 23 nömrəli test tapşırığı. Bunu başka üstüne eləmək olardı mı? Olardı. Necə yazardık? A, B 8'i 100 A üstü gel 10 B üstü gel 8 çıxılsın 10 A çıxılsın B beraber 179. Çox şagird burada 10 A üstü gəl B yazır. Ortada misalda ifadə çıxma var. Ona göre üstü gəl mənfiyə çevrilir. 100 A. Şimdi burada bu üsulu mən davam eləməyəcəm. Çünkü daha güzel üsuluna izahını verdim mən. Burada oxşar ədədləri islah etməklə burada əmin ədədi alacaqsınız A ve B'ni. 25 nömrəli test, yəni biliriz ki test tapışığı çoxdur. Ona göre de izahını çatdırmaq için biraz sürətli getməliyik. 2 rəqəmli AB ədədi üçün AB bərabərdir 3A üstü gəl 4B. Olarsa B çıxılsın A fərqini tapın. İndi bəli biz burada natural mərtəbə ədədlərin cəmi şəkildə göstərilməsini tətbiq etməliyik. A B-ni yaza bilirik. 10 A üstə gəl B bərabərdir 3 A üstə gəl 4 B. 10 A üstə çıxılsın 3 A beraber 4B çıxılsın B. Ben de 7A beraberdir 3B alınır. Demek A ve B rəqəmlərdi. Bu tənasibdir. Bu tənasibin doğru olması için A ve B'ye hansı rəqəmləri yaza bilərik. Ədəd yazamırıq. Çünkü bu şərtin sonsuz sayda A ve B ədədi tapmaq olar. Ama burada A, B iki rəqəmli ədədsə A ve B rəqəmlərdir. İndi baxın, B'ye biz 7, A'ya biz 3 versək, 21 beraber 21 alınır mı? Onda buradan nəticə çıxır ki, A 3'dür, B'de 7. Bizden B çıxılsın, A fərqi soruşulur mu? 7 çıxılsın, 3 beraberdir 4 alınır. 25 nömrəli test tapşırığının cevabı deməli oldu 4 açıq testi.
27 nömrəli test tapışında baxaq. İki rəqəmli AB ədədi üçün AB 3 asker 5 asker 27 eyni olduğundan onu izahını təqdim etməyəcəm. 29 nömrəli test tapışında baxaq. Sual belədir. Deməli X, Y, dört bölünsün x y, bunu dört rəqəmli ədədi iki rəqəmli ədədə bölürük, bərabərdir a qalıq b. Deməli x y 0 4 dört rəqəmli bölünsün x y iki rəqəm bərabərdir natamam qismət A qalıq B olarsa AB hasilinin tapılması tələb olunur. Bunu biz öncə belə düşünsək, baxın X, Y, 0, 0, üstə gəl 4 kimi düşünsək. Bunu biz, bax, bu 4 rəqəmli ədədi, 4 rəqəmli ədədi biz X, Y, 2 rəqəmli ədədinə bölsək, bunu bax, indi daha aydın başa düşmək üçün belə yaza bilərim. Bax, belə bir ki, məsələn deyirəm, 1204 bölünsün 12-dir. Bunu mən yazdım, 1200 üstə gəl 4 kimi bölünsün 12. İndi 1200 biz 12-yə bölsək, 1200-də 12 100 dəfə yerləşər. 4-də təbii ki, qalır, çünki 4-də 12 yerləşməz. Mən buradan tapdıq ki, natamam qismət, yəni A bərabərdir 100, və qalıq da 4. Bizdən də nəyi soruşur burada 29-un? AB hasilinin tapılması. A vurulsun B, 100 vurulsun 4, bərabərdir 400 olar test tapışımızın cavabı. Yenə bunun 4 rəqəmli ədədi, natural ədədi mərtəbə vahidləri cəmi şəkildə, x, y, 2 rəqəmli ədədinin natural ədədi mərtəbə vahidləri cəmi şəkildə göstərmək olar. O, yorucu və uzun üsuldur. Daha səmərəli üsul bu üsuldur. İndi baxaq 31 nömrəli test tapışığının izahına. 29 nömrəli test tapışığında 19 izahını verir. 31 nömrəli test tapışığında 7920 ədədi 5 rəqəmli A, B, C, D, Y və A, D, C, B, Y ədədlərin fərqinə tam bölünürsə, B çıxılsın D fərqinin alabiləcək qiymətlərin cəmini tapın. Bu qaydası belədir. Deməli, bu 5 rəqəmli ədədləri natural mərtəbələrin cəmi şəklində göstərək, onda demək 1, 10, 100, 1000, 10.000-dir mərtəbə vahidi. 10 üstü 4 A, üstə gəl 10 üstü 3 B, üstə gəl 10'un kvadratı, yəni 100 C, üstə gəl 10 D, üstə gəl Y çıxılsın. Əslində burada da 10.000 A, üstə gəl 1000D, üstə gəl 100, amma burada çıxma olduğundan biz yazacaq 10 üstü 4A çıxılsın 10 üstü 3D çıxılsın 10 üstü 2C çıxılsın 10B çıxılsın Y bərabər. İndi oxşar ədədləri istifadə etsək 10 üstü 4A mənfi, bunlar bir-birini aparar. Y ilə Y getdi. Sonra 100C-nə 100C bir-birinə apardı. Burada indi 1000B çıxılsın 10B. Olacaq burada 990B çıxılsın 10D müsbətdir, 1000D-də mənfidir 990D. Yəni bərabərdir 990-ı biz ortaq vuruq kimi çıxarda bilərik. B çıxılsın D. İndi ifadəmizə qayıdaq.
7920 ədədi bu fərqə tam bölünürsə deyir. B çıxılsın deyir. Bərabərdir. Burada sıfırlar ixtisar gedər. 792-də 99 da yerləşər. 8 dəfə. 72, 7 yəndə. 79 bəl. B çıxılsın deyir. B, D'dən böyükdür şərtə görə. İndi, əgər 7920 ədədi bu fərqə tam bölünürsə, onda B çıxılsın, D fərqinə də tam bölünməlidir. Onda B çıxılsın, D fərqi 8-in böləni olmalıdır. 8-in bölənləri də təbii ki, bu natural dəl bölməsinə aid, natural bölənlərdən gedir söhbət. B çıxılsın, D fərqi 1 ola bilər, 2 ola bilər. 4 və 8. Bunların cəmi də 15. Bizdən də bu cavab tələb olunurdu. 33 nömrəli test tapşırına baxaq. Hə, 32 nömrəli test tapşırı fərqlidir. 32 nömrəli test tapşırı səni təqdim edəcəm öncə. Təkrar izah edilir, verdiş olduğum üçün ötürmək istedim. 9 n kubu bərabərdir n 0, 8, 7. 4 rəqəmlərdir. Bərabərin mn hasinin tapılması tələb olunur. Mn hasinin tapılması tələb olunur. N də daxildir. Natural ədədlər çoxluğuna. Əgər n natural ədədlər çoxluğuna daxildirsə, bu deməkdir ki, bu 4 rəqəmli ədəd 9-a qalıqsız bölünməlidir. Əksərcə n natural ədəd ola bilməz. Qalıqsız bölünürsə 9-a bölünmə əlamətini təqdim eləyək, tətbiq eləyək daha doğrusu. Onda m nə ola bilər? 9-a bölünmə əlaməti necə? Rəqəmlərin cəmi 9-a bölünməlidir. Burada 8 ilə 7 15 eləyər. Baxın, n-in yerinə biz 3 yazsaq, 3 yazsaq. 3 0 8 7 cəmi 18 idi, 18 9-a bölünür. Burdan deməli 4 rəqəmli ədəd tapıldı. Biz indi 3087 ədədini bölməliyik 9-a. 3 30-da 9 3 dəfə 9 27 7, 8, 38-də 4 dəfə 9, 36, 2, 7, 27-də də 3 dəfə. 343. 343. Demə, n kubu, n yoxa, n kubu bərabərdir. 343 olur. Nəyin kubu, hansı ədədin kubu 343-dür? 7-nin kubu. Demə, n tapdıq 7. Bizdən nəyi soruşurdu? N, M hasilini. N vurulsun, M hasili. M 3-dür. N də 7. 7 vurulsun, 3 eləyər 21. 32 nömrəli test tapşırıq cavabı oldu 21. İndi baxaq biz 33 nömrəli test tapşırıqına. Yeddi en üstə gəl yeddi və 8 en üstə gəl 2. Ardıcıl cüt ədədlər olarsa enin ala biləcəyi qiymətlərin hasilini tapın. Belə edirik, mən 12 və 14 iki ardıcıl cüt. Naturalidir. Bunlar ise fark ne kadar da 2 vahid. Qəbul edək ki, birinci 7 en üstte gel 7 kiçi 7. Onun üstüne 2 gelende biz alırıq büyüğünü. Buradan da 9 çıxılsın 2
bərabər 8n çıxırsın 7n. Yəni n bərabərdir 7. Amma biz bilmirdik ki 7n üstə gəl 7 kiçikdir. Onda ikinci hal kimi biz qəbulük 7n üstə gəl 7 kiçikdir. Onda üzr istəyirəm. 7n üstə gəl 7 indi böyük kimi düşünsək 7n üstə gəl 7 çıxılsın 2 bərabər 8n üstə gəl 2. Buradan da 5 çıxılsın 2 bərabər 8n çıxılsın 7n. N də bərabərdir 3. Deməli n 3 və ya 7. Onda necə qiymətlərin hasilini tapdır. 3 ilə 7 21 olar doğru cavab. Yəni 3 vurursun 7 bərabərdir 21. İndi baxaq 35 nömrəli test tapşırığına. 35 nömrəli test tapşırığı belə verilib. İki rəqəmli ədədin təkliklərin sayı onluqların sayından iki vahid böyükdür. İki rəqəmli ədədi A, B adlandıraq. Təkliklərin sayı, təkliklər B-dir, onluqlar 10, A-dır. B bərabərdir A üstə gəl 2. Deməli, təkliklərin sayı onluqların sayı 2 vahid böyükdür, belə yazırıq. Davamda deyir ki, bu iki rəqəmli ədədin onun rəqəmlərinin cəminə hasili, yəni A, B-nin A üstə gəl B cəminə hasili 144 olarsa bu ədədi tapın. Yəni A, B iki rəqəmli ədədin tapılması tələb olunur. Belə yazaq. A, B-ni biz yaza bilirik 10 A üstə gəl B kimi. A üstə gəl B bərabər 144. Sonra biz B-ni yerinə A üstə gəl 2 yazsaq, B-ni yerinə A üstə gəl 2 yazsaq, nə olar 11 A üstə gəl 2. Burada da 2 A üstə gəl 2 bərabər 144. Bən ikini çıxardıb biz hər tərəfi 2-yə ixtisar eləsək, burada qalar A üstə gəl 1, burada da qalar 72. İndi burub mötəzələri açsaq burada. Onlar 11 A kvadratı, 11 A-nı 2-yə vurur. 1-ə vuranda 11 A, o da 2 A eləyər, 13 A. Üstə geçirsək 2 1 2 onlar 70 bərabərsində A-dan aslı kvadrat tənlik aldıq biz. Bunun diskriminantını tapsaq B kvadrat çıxılsın 4 AC düzsünə görə 13-ün kvadratı 169 4 vurulsun 11 vurulsun mənfi 70 bərabərdir 169 üstə gəl 4-ü 11-ə vuranda 40 40 44, 44'ü 7'ye vururuq. 0'ı yadda saxlayaq. 3080. Bu da eləyər 3249. Buradan da kök altından çıxar. 57. İndi köklər A bərabərdir. Mənfi B plus minusdur. Minusdan olan eləməyəcək. Çünki A B rəqəmlərdir. Mənfi ola bilməz. Üstə gəl 57 bölünsün 2 A-dır. A-dır 11 olduğundan 22 bərabərdir. 7-dən 3, 4 5-dən 1, 4, 44 bölünsün 22 bərabər 2. A tapdıq 2. B-dən A'dan 2 vahid böyüktü. O da oldu 4. Onda AB ədədimiz olur 24. Yani doğru cevabı tapdıq. Biz həmin iki rəqəmli ədədi soruşurdu bizdən. O da oldu deməli 24. İndi baxaq biz 37 nömrəli test tapşırığına.
AB ikiləqəmli ədədi üçün AB çıxsın BA. AB çıxsın BA. Bölünsün A üstə gəl. B bərabərdir 7 olarsa A vurulsun B hasinin tapılması tələb olunur. Bunu təbii ki, surətdə natural mərtəbə ədədlərinin cəmi şəkli göstərməsini tətbiq edəcək. Eyni zamanda buna tənasib kimi baxsaq, onlar 10A üstə gəl B çıxılsın, 10B çox uşaq bunu üstə gəl A yazır, bu çıxılsın, A olmalı, çünki burada çıxma işarəsi var. Bərabər 7A üstə gəl 7B. 10A çıxılsın, A eləyər 9 burada bunu 1A kimi yazmışam. 10A çıxılsın 9A çıxılsın 9B bərabərdir 7A üstə gəl 7B. A'nı bu tərəfə keçirsək 9A çıxılsın 7A və 2A bərabər 7 üstə gəl 9B 16B buradan da A bərabərdir 8B. A və B rəqəmlər olduğundan biz B-yə 2 verə bilməliyik. 8 vurulsun B deməkdir bu. B 2 olanda A da 8. Burada A və B-ni tapmış olduq deməli. 8 vurulsun 1 bərabərdir 8 olar bu test tapşırığının cavabı. İndi baxaq 39 nömrəli test tapşırığı baxın eynən bunun kimidir. 41 nömrəli test tapşırığına baxaq. Uyğunluq olan test tapşırığıdır. A, B üstə gəl, B, A. Bunu biz belə yaza bilərik. 10 A üstə gəl, B üstə gəl, 10 B üstə gəl, A. Bu bərabərdir. 10 A, 1 A. 11 A üstə gəl 11 B 11-i ortaq vuruq kimi çıxarsaq A üstə gəl B. Bu cəm həm 11-ə həm də A üstə gəl B cəminə bölünür. Burada da 41 nömrəli 11 varmı cavab? Demək 1-ə C düz gəldi. İkinciyə baxaq. 1 idi. İkinciyə baxaq. A, B çıxılsın B, A. A, B çıxılsın B, A. Bərabərdir 10 A üstə gəl B çıxılsın 10 B çıxılsın A. Bərabərdir 10 A 9 A çıxılsın 9 B. 9 ortaqlığı kimi çıxarsaq A çıxılsın B. Demək bu fərq cəbri cəmdir deyə bilərik. Həm 9-a həm də A çıxılsın B-yə bölünür. 9-a bölünürsə demək orada doğru deməli 2-yə düz gəlir A. 3-cüyə baxaq uyğunluğundan. A, A, A. Bütün rəqəmlər demək eynidir. Üstə gəl B, B, B. Yaza bilərik biz 111 A üstə gəl 111 B. Belə 111 ortaq vurur kimi çıxarsaq A üstə gəl B. Demək bu cəmdə həm 111 həm də A üstə gəl B cəminə bölünür ki 3-ə də 111 olan Y variantı. Bəli 1-ə C, 2-ə A, 3-ə Y. 43 nömrəli test tapşırığı. Bir iki buraxılış imtahanında ətraflı yazılı cavab tələb olunan tapşırıqlar gəlir ki, buna diqqətlə yanaşmaq lazımdır. Çətin demək deyil ətraflı. Bu o deməkdir ki, sən riyaziyyatı, deməli, misalları həll etməlisin. Bəzi abituriyentlər, şagirdlərimiz elə hey qiymət verməklə, yəni nəzəri hissəyə diqqət etmirlər. Ona görə də Dövlət İmtahan Mərkəzi şagirdlərimizin nəzəri hissəyə necə yanaşdığını, onların daha intellektual inkişaf etməsi üçün
bu tip test tapşırıqları daxil ediblər. Mən də dəstəkləyirəm. Çox gözəl ediblər yəni bunu. Üzrəsən, burada vurma işarəsi deyil, bu üç rəqəmli ədəddir. Deməli, A, C, üstəgəl B, B, üstəgəl C, iki rəqəmli ədədlər, bərabər bu cəm 77, A, B, C də fərqli olarsa, ifadənin ala biləcəyi ən böyük qiymət ilə ən kiçik qiymətin cəmini tapın, deyil. Əvvəlcə, natural mərtəbələrin cəmi şəklində göstərək bu iki rəqəmli ədədləri. 10, A, üstəgəl C, üstəgəl 11, B, üstəgəl 10C üstəgəl A bərabər 77. Hamısı 11 olduğuna 10A, burada da 11A, 11C, 11B. 11 ortaq vuru kimi çıxardıram. C A üstəgəl B üstəgəl C bərabər 77. Hətta 11-ə bölsək, yəni B üstəgəl C bərabərdir 7. İndi sualımıza qayıdaq təzədən. Deməli, A, B, C rəqəmlərin cəmi 7-ni verməlidir. Bunlar bir-birindən fərqlidir. A, B, C bir-birindən fərqli natural ədədlərdir. Ən böyüklə ən kiçik qiymətinin cəmi. İndi A, B, C-nin bu üç rəqəmin ən böyük olması üçün A ən böyük rəqəm olmalıdır. Amma eyni zamanda bu şərt ödənməlidir. Eyni zamanda bunlar bir-birindən fərqli olmalıdır. Deməli, onda A 7 ola bilməz, 6 ola bilməz. 5 ola bilər. 5 olarsa bura 2 yaza bilərik, burada 1. Üzr istəyirəm, 5 yazamırıq. Bu 521, bu 8 oldu. Mə 5 də yazamırıq. B C 0 də yaza bilmirik. Çünki 2 rəqəmli ədədsə bura A B C heç biri 0 da ola bilmir. Onda deməli ən böyük bu üç, bu şərti ödə ən böyük edən birinci rəqəmi 4 olmalıdır. Bu 2, bu 1. 421. Ən kiçik isə onda bura 1 yaza bilərik. Bura 0 yaza bilərik. Burada onda 6 həmin şərti ödəyən. Da 106. Cəm 7, 2, 5. 527. İndi burada bir yanlışlıq olmadı ki, bir də baxaq biz. A, C, 10, A üstəgəl B üstəgəl C bərabər 7. Bunun deməli şimdi 0 yaza bilmək, burada yanlış yol verdim. Deməli bu əgər biz A-ya 1 vermişsə, B ən kiçik 2 yaza bilirik. Yaza bilirik. Onda 1, 2, 3 edir. Bura 4 verə bilərik. Onda bu 5 olur. Bu 4 olur. 545. Yani doğru cevap 545. Bura biz deməli 2 yaza bilərik. Bura da 4 yaza bilərik. Yani bu şərti ödəyən, yəni verilən şərtləri ödəyən daha doğrusu A, B, C rəqəmləri 4, 2, 1 ola bilər. Onlar 421 və 124. Onda onların cəmi də eləyər 545. Bu 1-1 bölməsindən son test tapşırığı idi. İndi biz 1-2, yəni natural ədədlərin toplanması, çıxılması, vurulması və bölünməsinə aid test tapşırığının izahını təqdim edək. Növbəti natural ədədlərə aid hissəyə baxırıq. Deməli, burada əməllər ardıcını vurma, toplama, çıxmaya aiddir. 38 vurulsun 57, üstəgəl 42 vurulsun 57, çıxılsın 38 vurulsun 37, çıxılsın 42 vurulsun 37. Deməli, biliriz ki, 5 dənə riyazi əməl var. Toplama, çıxma, vurma, bölmə və qüvvət əməli.
Bunların sıralamasını biz birinci küve temeli, sonra vurma, bölme, sonra toplama, çıkma. Siz de bu test hapşırığı eleyerken burada vurma eleyip sonra toplama, çıkma eleyebilirsiniz. Ama her zaman test hapşırığını bir de dikkatle bakmakla, burada bir semereli üsul var mı? Şimdi fikir verin, eğer biz bu iki toplananı gruplaştırıp 57'nin ortak vuru kimi, burada da 37'nin ortak vuru kimi çıkartsa, gruplaştırarak bunları, çok sade kaydını hallebilir bu. 57'nin ortak vuru kimi çıkarsa 38 üste gel 42 80 orada da 37'ini çıkardık. Başka üsulü tedbirimi olardı mı? Olardı. Veya belirliğe çıkılsın. Burada da 37'ini çıkarsam 38 üste gel 42. Niye üste gel oldu? Çünkü burada karşısında menfi işaretle metezi aldım bunları. Onu göre çıkma toplamaya çevir. Beraber 57 vurulsun 80, 37 vurulsun 80. Şimdi buradan 80'i ortak vuruk mu çıkartabilirik? 57 çıkılsın 37 beraberdi. 80 vurulsun 20. Fikrimin ne kadar rahat üsulundan biz bu test tapşırığını eledik. 28 16 sıfırlarda yazdı. Ben doğru cevap yeğenedim. 3 nömrəli test tapşırığına baxaq. Bölünəni 4 dəfə azaltdıqda böləni necə dəyişmək lazım ki, qismət 3 dəfə artsın? Belə yazaq, A bərabərdir, B bölünsün, C. Burada A qismətdir, B bölünəndir, C bölənd. Qismət bölünənlə düz, bölənlə tərs mütənasib. Deməli, B, yəni bölünən artarsa qismət də artacaq. Bölən, yəni C artarsa qismət azalacaq. Bunları biləndən sonra deyirik ki, bölünəni 4 dəfə azaltdıqda, bölünəni 4 dəfə azaltdıqda. Bunu 4 dəfə azaltdıqda A 4 dəfə azalar. Yəni qismət 4 dəfə azalar. İndi, böləni necə dəyişmək lazımdır ki, qismət 3 dəfə artsın? Əvvəlcə belə deyək də, bu bölünəni 4 dəfə azaltdıqda, qismət ondan düz mütənasib olunan 4 dəfə azalıbsa, biz C-ni 4 dəfə azaltmalıyıq ki, öncə, əvvəlki vəziyyətə qayıtsın. Çünki C ilə tərs mütənasib. Əvvəlcə dedik ki, C-ni, yəni böləni 4 dəfə artırırıq. Onda A yerində qaldı. Yəni, bölünəni 4 dəfə azaldanda C-ni, yəni böləni də 4 dəfə azaltmalıyıq ki, qismət olduğu kimi qalsın. Digərsində 3 dəfə artması üçün yenidən 3 dəfə azaltmalıyıq. Onda 4-ü 3-ə vursaq, 12 dəfə azaltmalıyıq. 3 nömrəli test tapşırığının cavabı olur A variantı. Biraz qarışıq kimi görünə bilərsiniz, amma o qədər çətin deyil. Diqqətlə izahına fikir versəniz, tapa bilərsiniz. Siz də asanlıqla. Demək, 11.000 11 bölünsün 1001 bərabər. 11.011-də 1001 neçə dəfə eləyir? Bu sadə budaqlı bölmə ilə tapa bilərsiniz bunu. Cavabı 1101-də 1001 bir dəfə yerləşir. Onda budaqlı bölməni bölsəniz göstərim. Qoyun, qələr danışmaqdansa. Deməli, bir dəfə 1001 burada qaldı deməli. 1001 bir dəfə. Deməli, 11 olacaq cavab.
7 nömrəli test tapışına baxaq. Böləni 8 dəfə artırıqda bölünəni necə dəyişmək lazımdır ki, qismət 3 dəfə artsın. Yenə bu 3 nömrəli test tapışına eyni olduğu üçün izahını verməyəcəm. 9 nömrəli test tapışına, 7 nömrəli test tapışının cavabı D variantıdır. 9 nömrəli test tapışına baxaq. Toğrulla Arif'in 5 ildən sonra yaşlarının cəmi 29 olacaq. Onların indiki yaşlarının cəmi neçədir? Toğrulun indiki yaşı T ilə işarələyək. 5 ildən sonra olacaq T üstü gəl 5. Sonra Arif'in bugünkü yaşını A işarələyək. 5 ildən sonra olacaq A üstü gəl 5. Bunlar yaşlanacağım 5 yıl sonra 29'du. Bugünkü yaşları 10'da. 29 çıkılsın 10. Olar 19. Yani doğru cevap 9'da Y variantı. Bakın biz şimdi 11 nömrəli test tapışırdı. Fərq azalandan 123 vahid küçüktür. Çıxılanı tapın. A çıxılsın B beraber C. Azalan, çıxılan fərq. Fərq azalandan neçə vahid kiçiksə, demək çıxılan ona bərabər. Bizim test tapışığında deyir ki, fərq azalandan 123 vahid kiçikdir. Onda elə çıxılan deməli 123-dür. Doğru cavab 11-də A variantı. 13 nömrəli test tapışına baxaq. Bütün rəqəmlər müxtəlif olan 5 rəqəmli ədədlərdən ən böyüyü ilə ən kiçiyin fərqini tapın. Ədədlərin müqayisəsinə aiddir bu. Deməli, bütün rəqəmlər müxtəlifsə və ən böyüyünü yazmaq üçün ən böyük mərtəbəyə yazmalıq ən böyük rəqəmi. Bütün rəqəmlər müxtəlif olan 5 rəqəmli ədəd. 9, 8. 8, 7, 6, 5. Bu, rəqəmləri müxtəlif olan ən böyük 5 rəqəmli ədəddir. İndi ən kiçiyini yazmaq üçün burada 0 yazamırıq. 1 yazırıq. 0, 2, 3, 4. Bunların da fərqini soruşur. 1, 3, 5, 8, 8. 88.531 C variantı. 13 nömrəli test tapışının cavabı oldu C. Baxaq 15 nömrəli test tapışına. 1 üstə gəl 3 üstə gəl 5 üstə gəl 19 bərabər A olarsa 2221 üstə gəl 2223 üstə gəl 2225 üstə gəl 2239 cəmini A ilə ifadə etmək lazımdır. 2221-i yaza bilər 2220 üstə gəl 1. Niye böyle yazır? Çünkü burada 1 görürüm. 2223'ü üstte gel 3 üstte gel 2220 üstte gel 5 2239 da 2220 üstte gel 19 kim yazabilirik? Burada gruplaştırak biz 2200 20 üstte gel 2220 üstte gel 120 üstte gel 120 üstte gel 5 üstte gel 19 beraberdi. Bu cəmin biz A olduğunu bilirik bu çünkü verilib. Bəs bu cəm nəyə bərabərdir? Bu cəm nəyə bərabərdir tapmaq üçün 220-nin neçə dənə olduğunu bilməliyik. Bunu necə tapırıq biz? 1, 3, 5 görürük ki,
Burada ferk iki vahiddi ve bunu ededi silsile kimi de bakabilirik. Ama burada 1 ile 19 arasında fark az olduğundan buna böyle sade kaydayla tapabilirik ki 1, 3, 5, 7, 9, 11, 13, 15, 17 ve 19. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10 denedim. Yani 220 10 denedi. Onu 2220'ni vururuk ona. Üste gel. Bu da 6. Olar demen 2220 0'a da 22200 üste gel. A. 22200 üste gel. A. Ve bu 15 nömerli testin cevabı demeli oldu. D variantı. Şimdi bakalım 17 nömerli test tapşırı. İki natural ədədin cəmi 474-dür. Onlardan birinin axırıncı rəqəmi 1-dir. Əgər bu rəqəm silinərsə, ikinci ədəd alınar. Bu ədədlərin fərqini tapın. Bu test tapşırığına belə yanaşırıq deməli. İki natural ədədin cəmi 474-dür. Amma birinin son rəqəmi 1-dir. Bunu siləndə digər ədəd alınır. Onda nəticə çıxartmalıyıq ki, bu rəqəmlərdən biri 3 rəqəmlidir, digər 2 rəqəmli. Niyə? Əks təqdirdə onların cəmi 3 rəqəmli ola bilməz. Onda alt alta yazsaq bunları fikrin bu üsul daha səmərəli üsuldur. 474 olmalıdır cəmi. İndi deyir ki, 1 ilə neçəni toplasaq cəm 4 olar. Onda B-nin yerini biz yaza bilərik 3. B 3'dür. 3 ile neçeni toplasaq 7 eləyər. A'dır deməli 4'dür. Biz deməli, A ve B'ni tapdıq. A, biz, onda ədədlər də məlum olur da bizə. 431'dir biri, biri də 43. Bizə bunların fərqini soruşur. 11'dən 3, 8, 12'dən 4, 8 və 388'dir ki, doğru cavab C variantı. On nömrəli test tapışına baxaq. Ən böyük 4 rəqəmli natural ədədlə ən böyük 2 rəqəmli natural ədədin fərqi ən böyük 1 rəqəmli natural ədəddən neçə dəfə böyükdür? Ən böyük 4 rəqəmli natural ədəd. İndi burada da bayaqki testdə deyilir ki, fərqli olsun rəqəmlər. Burada bu şərt qoyulmayıb. Ən böyük 4 rəqəmli ədəd 9999. Ən böyük 4 rəqəmli natural ədəd, ən böyük 2 rəqəmli natural ədəd də 99. Bunların fərqini tapmalıyıq. Əvvəlcə 0, 0, 9, 9. Deməli, ən böyük 4 rəqəmli ədədlə, ən böyük 2 rəqəmli ədədin fərqi 9900 oldu. Sualın davamında deyir ki, fərqi ən böyük bir rəqəmli natural ədəddən neçə dəfə böyükdür? Ən böyük bir rəqəmli natural ədəddə 9-dur. 9-da 9, 1, 1, 1100. 1100 dəfə B variantı. 19 nömrəli test tapşırığının cavabı B variantı. 21 nömrəli test tapşırığına baxaq. 21 nömrəli test tapşırığında sual belədir. Cəmi 2500 olan iki natural ədədin birinin sonuna 7 rəqəmini əlavə edib. Digərinin sonundan 6 rəqəmini sildikdə alınan ədədlər bərabər olar. Həmin natural ədədlərin kiçiyinin rəqəmlərin cəmini tapın. Yəni, kiçiyin rəqəmlərinin cəmi soruşulur. Demək, məntiqlə yanaşmaq lazım birinci. Bu iki ədədin cəmi 2500-dür. Birindən sonuna 7 əlavə edirsən, digərindən 6-nı siləndə doğru, bərabər ədədlər alınır.
onda belə nəticə çıxır. Biri 5 rəqəmli ola bilməz. Biri 4 rəqəmlidir, digəri 2 rəqəmlidir. İndi mən misal test tapşırığını izah sonuna çatdıranda siz də başa düşürsünüz. A, B, deməli, 7, 6. Birini 4 rəqəmli düşünürəm, digərini 2 rəqəmli. Bunların cəmi olmalıdır 2500. Niyə belə yazdım? Deyir ki, birinin sonundan 6-nı silirik. Onda alınacaq deməli A, B, 7. Digər A, B, deyil mi? Ona da 7 əlavə edirik. Bərabər ədədlər alındı mı? Birindən 6-nı sildim, digərini 7 əlavə elədim. Şərt də elədir. Onda bərabər ədəd. Onda deməli bu yazdığım doğrudur. İndi deyirəm ki, 6-nın üstə neçə gəlsəm 0 olar. Deyirəm ki, B-ni yerinə 4 yazsam 6 ilə 4 10 eləyər. 0 yazmalı 1 yadda. 7 üstünə nə gəlsəm yenə cəm 0 olmalıdır. Buradan 1 vaid yadda olduğundan bu 8-dir. Onda A da 2-dir. Bu ədədləri tapdıq. Fikir verin. 2, 4, 7, 6. Yəni 2476. Digərdə 24 olacaq. Həqiqətən bunların cəmi olacaq 2500. Da, mürəkkəb qaydaları əratmağa ehtiyac yoxdur. Və kiçiyin rəqəmlərin cəmidir. Kiçiyi 24-dür. Onun rəqəmlərin cəmi də 6 olar ki, doğru cavab C variantı. İndi 23 nömrəli test tapşırığına baxaq. 23 nömrəli test tapşırığı sual belə qoyulur. Deməli, A vurulsun B, üstə gəl 3, B bərabərdir 20. A və B burada natural ədədlər olarsa, A'nın alabilecek qiymətlərinin sayını tapın. Burada B'ni ortak vuruq kimi çıxardaq. A üstə gəl 3 bərabərdir 20. A və B natural ədədlərdirsə, onda nəticə çıxır ki, B burada 20-nin böləni olmalı. 20-nin bölənləri 1, 2, 4 və 5. 1, 2, 4 və 5 qoyaq hələ ki, yerinə. B 1 olarsa, A ola bilər, deməli, 17. A ola bilər, 17. B 2 olarsa, A ola bilər 7. 7 üstə gəlir 10, 12 oranda 20. Sonra B-yə 4 yazsaq, 4 yazsaq. Onda A olar 2. 4 vurulsun 5, 20. B-yə biz 5 versək, 5 versək, onda A olmalıdır 1. İndi deyə bilərsiniz ki, B 10 da ola bilər, 20 da ola bilər. Onda elə bir A natural ədədi yoxdur ki, onda 20-yə bölünsün. Çünki A və B natural ədədi. Deməli, A-nın ala biləcəyi 4 natural qiymət var. Test tapşırığının cavabı 4. 25 nömrəli tapşırığa baxaq. A, B, C natural ədədləri üçün A, B bərabərdir 19. Üstündə xət yoxdursa deməli A vurulsun B deməkdir. Və B vurulsun C bərabər 7. Olarsa A üstə gəl B, üstə gəl C cəminin tapılması tələb olunur. İndi biz nəyə diqqət etməliyik? 19 və 19 və 7 necə ədədlərdir? 19 və 7 sadə ədədlərdir. Nə deməkdir? 2 dənə böləni var. 1 və özü. Onda A və B natural ədədlərdirsə, hansını da 19-dursa, bunlardan biri 1-dir, biri 19-dur. Bu B 19 ola bilməz. Niyə? Çünki burada da B vurulsun C 7-dir. B 19
yazsak biz onda elə bir natural dədi yoxdur ki 19-u buranda hasil 7 olsun. Buradan alınır ki A 19'du, B 1'di, C de 7'di. 19 üstte gel 1 üstte gel 7 o da 27. Doğru cevap 25 nömrəli testdə 27. Baxa 27 nömrəli test tapşırığına. YZ natural ədədləri üçün 4Y bərabərdir 7Z, X bərabərdir 2Z olarsa, X üstə gəl, Y üstə gəl, Z cəminin ən kiçik qiyməti soruşulur. Yəni, bu cəmin ən kiçik qiyməti soruşulursa, bu şərtləri ödəyən ən kiçik ədədləri tapmalıyıq. Bu tənasib, tənasibin doğru olması üçün biz 4 ilə 7-nin ekobu 28-də. 28-də tamamlamaq üçün Y-ə 7, Z-ə də verə bilirik 4. Z 4 isə onda X də 8-dir. Onda X, Y, Z cəmi olacaq deməli 8 üstə gəl 7 üstə gəl 4. O da 19 eləyər. 27 nömrəli test tapşırığının cavabı oldu 19. İndi 29 nömrəli test tapşırığına baxaq. Sual belə qoyulur. A, B və C natural ədədləri üçün A bərabərdir B bölünsün 5, o da bərabərdir 3C olarsa A, B, C hasilinin ən kiçik qiymətini tap. Hasilinin ən kiçik qiymətini tap. Və 29 deyib mən 28 nömrə test tapşırığını köçürmüşəm. Burada B bölünsün 7 olmalıdır və burada da 2C olmalıdır. Əslində, fərqi yoxdur. Nömrəyə uyğun düz yazaq. Hər tərəf 7-yə vururuq. 7A bərabər B bərabər 14C. Bizə A, B, C hasının ən kiçik qiymətini soruşduğuna görə bu tənasib edən ən kiçik ədədləri tapırıq. 7 ilə 14-ün əkobu 14 olunan B 14, A 2, C də 1. Onda bu hasil 2 vurulsun 14 vurulsun 1 bərabərdir 28. Test tapşırığının cavabı 28 oldu. İndi ətraflı yazılı cavab tələb olunan tapşırıqlar gəlir. 31 nömrəli test tapşırığına baxaq. İki rəqəmli ədədin əvvəlinə və sonuna iki rəqəmi yazılarsa, A, B, iki rəqəmli ədəd əvvəlinə və sonuna iki rəqəmli əlavə elədik. Alınan 4 rəqəmli ədəd verilən ədəddən 32 dəfə böyük olar. Bərabərdir 32 vurulsun A, B yaza bilərik. Bunu mərtəbə vahidlərinin cəmi şəkildə yazılış qaydasını tətbiq eləyək. Deməli 2000 üstə gəl 100A üstə gəl 10B üstə gəl 2 bərabərdir 32 vurulsun 10A üstə gəl B. 100A üstə gəl 10B 2000 2 bərabərdir 320A 32B 320A 100A eləyər mənfi 220A 10B 32B çıxılsın 22B bərabərdir mənfi 2002 və 22-ni ortaq vuru kimi çıxartsaq mənfi 22-ni daha doğrusu 10A üstə gəl
1 beraberdir mi? 1, 2, min, 2. Her zaman mənfi 22'ye bölsek. 10A tekrar B beraberdir. 2002'de 22. 2'de 9 defa 2, 18, 1'e 18, 19, 8, 2 ve 2, 1, 91. Buradan böyle nəticə çıxır ki, AB ədədi 91'dir. Bizə nəyi soruşur? Həmin iki rəqəmin ədədi tapın, 91. O bir nömrəli test tapışı oldu, 91. 33 nömrəli test tapışına baxaq. Sual belə qoyulub. 33 nömrəli bizə 40 manat pulu olan Arif, deməli Arif'in 40 manat pulu var. O biri 2 manatdan olan ən çox neçə kitab ala bilər ki, 5 manat qalan pulu 5 manatdan az olmasın. Ən azı deməli 5 manatı qalsın cibində. Bunu belə düşünə bilər. 40-dan 5 çıxsaq biz 35 olar mı? Onda 35'i biz 2'ye bölsek 17 dəfə tam yerləşər. Onda 17 dənə kitab alabiləcək deməli ən çoxu. 6 manatda pulu qalacaq. Bu da 5 manatdan az deyil. Deməli 30